9 ayağın bəhkəkinin ancaq varlığına gəldi. Siyezən sakini Yusif Hacıyevin əlişləri Rusiya, İngiltərə, Türkiyə kimi dünyanın bir neçə ölkəsində, həmçinin ölkə daxilində satışa və sərgilərə çıxarılır. Bu işdə ona ailə biznesinə asan dəstək mərkəzi köməkdir. Hazırda sənətkarın əl işləri xüsusi müəlliflik mühürü ilə İçəri Şəhər Dövlət Tarixi Memarlıq Qoruğunda, Heydər Əliyev Beynəlxalq Hava Limanında və Abadın digər sərgi satış mərkəzlərində alıcılara təqdim olunur. Müəllifin doğulduğu kəndin adını verdiyi Şıxlar sənəti 50-dən artıq sənətşünas tərəfindən araşdırılıb və dekorativ tətbiqi xalq sənətkarlığının yeni bir istiqaməti kimi qəbul olunub. Ona Şıxlar sənətinin müəlliflik şəhadətnaməsi verilib. Abad ilə müqavilə bağlanıb xarici ölkələrə həmin sənət nümunələrinin göndərilərək onlara da tanış olunması və dünya miqyasına çıxarılmasında Abadın Abad qədər və Şıxlar sənətinə abadlıq gətirən qədər böyük kömək olub. Əli ilə yaxındır ki, Şıxlar sənəti ilə məşğul olan qəhrəmanım daş, ağac kimi məmulatlardan unikal sənət nümunələri ərsəyə gətirir. Yusif Hacıyevin müəllifi olduğu əl işləri arasında şəkil çərçivələri, şamdanlar, müxtəlif qablar, masa və digər ev əşyaları da var. Dünyada yeganə sənət növüdür ki, yaradanın yaratdıqları, yəni həmin Şıxlar sənəti ilə yaranmış əsərin təkrarı yoxdur. Dünyada elə bir texnologiya, elə bir formula, elə bir sənət əsərləri, elə növü yaratmaq yoxdur ki, onun texnologiyası hər yerdə olsun. Şıxlar sənətinin yaratmaq üçün onun xam malı hər yerdə, bayaq dediyim kimi, hər zaman var. Sadəcə onu görüb götürmək lazımdır. Şıxlar sənəti dəfələrlə müxtəlif diplom və sertifikatlarla mükafatlandırılıb. Həmçinin bu sənət növü haqqında məlumatlar toplanaraq kitab halına gətirilib. Yusif Hacıyevin 4 əl işi dünya mədəniyyət kataloquna salınıb. İlahə Məmmədova, Elmar Nəbiyev, Siyezən.